Mesela nömrə 448. A-in ədədi silsiləsində A bəndində D bərabərdir mənfi 0,4. N bərabərdir 12. A-n bərabər 2,4. A-1 və S-ni tapın. D bərabərdir. Verilmişdir ki, D bərabərdir. Mənfi 0,4-ə. N bərabərdir 12. AN bərabərdir 2,4. A1 və SN-i tapın. Bu ədədi silsilədirsə, onda ədədi silsilənin enci ətinin düsturuna görə AN bərabərdir A1 üstə gəl D N çıx 1 olduğu üçün verilənləri yerinə qoysaq A1-i tapa bilərik. Birinci növbədə bizə A1-i tapmaq tələb olunur. A1-i tapa bilərik. Yəni AN 2,4-dür. 2,4 bərabərdir. A1 bilmirik. Üstə gəl D mənfi 0,4 vurulsun. N çıx 1-ə. N də bilirik 12-dir. 12. Onda A1 bərabərdir. 2,4. 2,4 çıxılsın. Bu çıxma olacaq. Üstə gəl. 0,4 vur 12. 4,8. Bu olacaq. Üstə gəl 12 keçirdən nə olacaq? Çıxma. Çıx 0,4. Yəni A1 bərabərdir. Bunlar toplasaq. 2,4 üstə ya 4,8 2, 7,2 7,2 çıx 0,4 o da edir 6,8. Deməli A1-imiz 6,8 isə onda SN bərabər olacaq. A1 üstə gəl AN üstə gəl AN böl 2 vurulsun N. O da bərabərdir. A1 6,8 üstə gəl AN 2,4 bölünsün 2 vurulsun 12-yə və vurulsun 12-yə. O da bərabərdir. 6,8 üstə gəl 2,4 eləyir. 8, 9,2 9,2 vurulsun 6-ya. O da bərabərdir. 6-dan 2 2, 1 yadda 50 4 o da 1, 55 55,2. Deməli, SN də 55,2-yə bərabərdir.